Son illərdə multipl skleroz haqqında ən maraqlı elmi suallardan biri budur. Görəsən bu xəstəliyin başlanmasında Epstein-Barr virusunun rolu varmı? Epstein-Barr virusu, qısaca EBV, dünyada ən yayılmış viruslardan biridir. Əhalinin təxminən 90-95%-i həyatının bir dövründə bu virusa yoluxur. Bu virus adətən infeksion mononukleoz, yəni öpüş xəstəliyi kimi tanınan xəstəliyə səbəb olur. Nevroloqlar uzun illərdir maraqlı bir fakt müşahidə edirlər. Multipl skleroz olan demək olar ki, bütün pasientlərdə əvvəlki EBV infeksiyasının izləri tapılır. Bu əlaqəni ən güclü şəkildə göstərən araşdırmalardan biri 2022-ci ildə Science jurnalında dərc olunmuş böyük bir tədqiqatdır. Bu tədqiqatda alimlər 10 milyondan çox ABŞ hərbçisinin uzun illər ərzində saxlanılmış qan nümunələrini analiz ediblər. Nəticə çox diqqət çəkici idi. Epstein-Barr virusu ilə yoluxduqdan sonra multipl skleroz inkişaf etmə riski təxminən 32 dəfə artırdı. Və maraqlı tərəfi budur ki, EBV infeksiyası MS simptomlarından illər əvvəl baş verirdi. Bu isə göstərir ki, virus autoimmun prosesin başlanğıcında rol oynaya bilər. EBV əsasən B hüceyrələrini yoluxdurur. Bu hüceyrələr immun sistemin vacib hissəsidir. Bəzi alimlər hesab edir ki, immun sistemi virusla mübarizə apararkən virusun bəzi zülalları beyindəki mielin zülallarına çox oxşadığı üçün səhvən mielinə də hücum edə bilər. Bu proses molekulyar mimikriya adlanır. Maraqlıdır ki, bugün istifadə etdiyimiz ən effektiv MS müalicələrinin bir çoxu məhz B hüceyrələrini hədəfə alır. Hazırda dünyada çox maraqlı bir istiqamət inkişaf edir. Bir neçə böyük tədqiqat qrupu Epstein-Barr virusuna qarşı vaksin hazırlamaq üzərində işləyir. Əgər gələcəkdə Epstein-Barr virusunu effektiv şəkildə hədəfləyə bilsək, bəlkə də multipl sklerozun qarşısını almağa bir adım daha yaxınlaşmış olacağıq. Ancaq vacib bir şeyi unutmaq olmaz. Epstein-Barr virus ilə yoluxmuş insanların böyük əksəriyyətində heç vaxt multipl skleroz inkişaf etmir. Virus ehtimal ki, xəstəliyin yaranmasında yalnız bir faktor deyil. Genetika, immun sistemi və ətraf mühitdə rol oynayır. Amma bu mövzu bugün neyroimmunologiyanın ən maraqlı və aktiv tədqiqat aparılan sahələrindən biridir. Bəs siz bu haqda nə düşünürsünüz?